Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Laçın dəhlizi vasitəsilə hərbi texnikanın və Ermənistan silahlı qüvvələrinin hərbiçilərinin Qarabağa gəlişi yayılan video ilə öz təsdiqini tapıb. Konkret AS xəbər verir ki, video Rusiya Müdafiə Nazirliyinin avqustun 16-sında rəsmi saytında yerləşdirilib. Göründüyü kimi, Rusiya Qarabağda sülh məramlı missiyasını ləyaqətli yerinə yetirmir. Боеприпасов не обнаружено. Принял.